Saklı bobsler. Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Məştağı qəsəbəsində Kanalı Market və Mərkəzi yola yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Evin altı qarajda, aşağıda əlavə yardımcı otaqları da var. Ətrafdan yaşayışdır. Həyətə qarajda birlikdə 2 maşın rahatlıqla daxil olur. Sənədi torpağın çıxarışıdır, evə də çıxarış almaq olar. Bura kombi yeridir. Yolu asfaltdır. Sənədə də qeyd etdiyim kimi torpağın çıxarışıdır. Evə də çıxarış almaq mümkündür. Sağ tərəfdən evin arxasına keçid var. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanır. Tavan hündürlüyü 3.10-dur. Sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Dəhlizdən sağda mətbəxdən sonra bir otaq. Dəhlizin sonunda sağda. İkinci otaq. Və solda isə üçüncü otaq. Və burada hamam və sanitar qovşaq ikisi birlikdə və girişdə dəhlizdən solda qonaq otağı yerləşir. 4-ün 6.50 inşa olunubdur. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Məştağı qəsəbəsində Kanal Marketə və Mərkəzi yola yaxın məsafədə 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Evin altı qarajdır. Aşağıda əlavə yardımcı otaqları da var. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq mümkündür. Qiyməti videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.